Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bizi dünyanın hər yerindən izləyən əziz soydaşlarımız. Xoş gördük sizi. Mən Azərbaycanlıya Milli Bilik Yarışması yeni buraxılışı ilə efirlərinizin qonağıdır. Növbəti dəfə bu meydana toplaşmışıq. Toplaşmışıq ki, yenidən Azərbaycan haqqında biliklərimizi artıraq. Görürəm ki, intellektuallarımız döyüşümüzə hazırdılar və hətta səbirsizlənirlər. Ona görə də gəlin onları çox gözlətmək və birbaşa iştirakçılarımızın təqdimatına keçək. Beləliklə, tanışlıq. Eyvaz Yusifli Sərvanə Fərəcova Rövşən Şərifov Jalə Əliyeva Dadaş Dadaşov Xəyyam Səfərov Emin Yolçuyev Səidə Məmmədli Əli Hüseyn İbrahimov və Anar Məmmədov Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə, intellektuallarımıza hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Əziz gənclər, əgər siz də yarışmamızın iştirakçısı olmaq istəyirsinizsə,
Elə isə hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub qeydiyyatdan keçin və yarışmamıza qatılın. İndi isə əziz oyuncularımız, sizə yarışmamızın şərtləri haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında məlumat verirəm. Seçim turumuzda isə qaydalarımız belədir. Mən seçim sualı səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə iştirakçı bura dəvət olunacaq və biz yarışmamıza keçəcəyik. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Bu rayonun indiki adı burada zəngin neft və qaz yataqlarının olması ilə bağlıdır. Ərazisində Kür çayının Xəzər dənizinə qovuşduğu bu rayon hansıdır? Vaxt getdi. Rövşən Şərifov, birinci olub. Rövşən, buyurun sizin cavabınız. Neftçala. Neftçala deyirsiniz. Bəli, bu Neftçaladır, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Rövşən Şərifovdur. Rövşən, buyurun. Rövşən, xoş gördük. Sağ olun. Uğurlar arzulayırıq sizə. Sağ olun. Və gəlin tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat edin. Mən Şərifov Rövşən, Mingəçevirdənəm. 2016-cı ildə Azərbaycan Dillər Universitetində 5.5 balla daxil olmuşam, birinci kurs tələbəsiyəm. Maraqlarım futbol oynamaq, kitab oxumaq və musiqi dinləmək. Belə. Rövşən, oyun turundayıq və oyun turumuzun qaydaları belədir. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Ümumilikdə isə 9 suala cavab vermək lazım olacaq. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və 20 saniyə vaxt veriləcək sizə düşünməyə. O vaxtdan da istifadə edəyim. Şərtlər aydındırsa, gəlin mövzu seçimində keçək, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Rövşən tarix və etnografiyanı seçdi və biz Rövşəndən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual tarix və etnografiyadan Rövşən sual belədir. Bu türk soylu tayfa Naxçıvan ərazisində 5-ci əsrdən məşğullaşmışdı. Səfəvilər dövründə ustacılı tayfasının tərkibində ölkənin sosial-siyasi həyatında fəal iştirak etmişlər. Naxçıvan xanlığında əsasını qoyan Heydər Qulu xanın mənsub olduğu bu tayfa hansıdır? Vaxt getsin. Vaxt getdi. Və Rövşən, versiyanız var mı? Kəngərli. Aha, qəbul edin variantınızı? Edin. Qəbul elədim. Bu, Kəngərli tayfasıdır, düzdür. Növbəti sual. Bu torpağın adının mənası Monqolcadan bəxşiş, hədiyyə, güzəş deməkdir. Qara qoyunlu və ağ qoyunlu dövlətlərində köçmə və hərbi əyanlara bağışlanmış bu torpaq mülkiyyəti forması hansı idi? Vaxt getməsin, soyurqal. Düzdür. Və üçüncü sual. Ərəbcədən bu sözün mənası İslamın aqsaqqalı, başçısı deməkdir və ali ruhani xadimlərin fəxri tituludur. Səfəvilər dövlətində baş qazı belə adlanırdı. Haqqında danışdığımız bu titul hansıdır? Vaxt getsin. Vaxt getdi. Buyurun Rövşən, vaxt bitdi. Hökumətin sualı. Sizin heç versiyanız yoxdur. Xeyr. Babazadə Qurban, Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarə Etməsi birinci kurs. Mənim fikrimdə bu şeyxdir.
Necə? Şeyxdir, mənim üçün də bu. Qurban deyir ki, bu titulun adı Şeyxdir. İslamın ahsaqqalı başçısı Şeyxdir. Qəbul etmirəm. Qəbul etmirsiniz. Rövşən. Şeyx İslam. Necə? Şeyx İslam. Şeyx İslam? Bəli. Şeyx İslam. Şeyx İslam. Qəbul edirəm cavabınızı. Yəni, bu haqqında danışdığımız bu titul Şeyx Ül-İslam tituludur. Şeyx Ül-İslam. Şeyx İslam. Şeyx İslam. Qəbul elədik sizin cavabınızı. Şeyx Ül-İslamdır bu titul. Bəli. Bu üçüncü sual idi tarix və etnografiyada. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Rövşən dil və ədəbiyyatı seçdi və biz Rövşəndən dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Qırmızı ayı balası tövşiyə-tövşiyə düz onun üstünə gəlirdi. Bu elçindən bir sitatdır. Bu cümlənin təyini hansı nit hissəsi ilə ifadə olunmuşdur? Vaxt getdi. Qırmızı ayı, qırmızı ayı balası tövşiyə-tövşiyə düz onun üstünə gəlirdi. Vaxt saxlayaq. Saxlayaq. Sifət. Sifət. Qırmızı, qırmızı. Tamamilə doğrudur. Növbəti sual. Göz şəkli gözü, günəş şəkli günəşi, baş şəkli başı bildirirsə, bu yazının hansı növünə aiddir? Vaxt getsin. Vaxt getdi. Göz şəkli gözü, günəş şəkli günəşi, baş şəkli başı bildirirsə, bu yazının hansı növünə aiddir? Bu yazının hansı növünə aiddir? Şəkli yazı. Şəkli yazı deyirsiniz. Yoxsa soruşursunuz? Deyirəm. Şəkli yazı. Bəli, bu şəkli yazıdır. Və üçüncü sual dil və ədəbiyyatdan və əlbəttə ki, bu sual da ədəbiyyat sualıdır. Səndən ötürü ömrüm barın becərdim. Mübarək dəstinlə de bir üz, bir üz. Ölüb bu dünyadan həsrət gedirəm, qoysan üzüm üstə de bir üz, bir üz. Aşıq Ələsgərdən bir sitatdır. Bu şeir parçası hansı janrda yazılmışdır? Vaxt kelməsinin təcnis. Tamamilə doğrudur. Rövşən, beləliklə, bir köməklə biz çatdıq üçüncü mövzuya. Və bu mövzu? Ümumi. Ümumi. Mən ən sevdiyim mövzulardan biridir. Rövşən ümumi mövzunu seçdi və biz Rövşənlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Rövşən, bu bilirsiniz ki, ümumi mövzunun sualları maraqlı olur. Bu da çox maraqlı bir sualdır, şəkilli sualdır. Gəlin, baxaq monitora. Şəkildə gördüyünüz qədim simli musiqi aləti orta əsrlərdə Azərbaycanda geniş yayılmışdır. Əsasən, 3 simli olan bu alətə bəzən səs ahəngini artırmaq üçün əlavə simlər də qoşulurdu. Telləri ipək sapdan düzəldilib, mizrabla çalınırdı. Qəlb oxşayan səsi olan bu aləti Nizami quşların cəh-cəhi ilə müqayisə etmişdi. Bu alət necə adlanır? Vaxt getdi. İpucu üçün deyim ki, bu alətin adına bir hərf artırılanda qadın adı alınır. Köməkdən istifadə eləmək istəyirsiniz. Qədim şairlərimizin şeirlərində bu söz çox geniş istifadə olunub və tez-tez rast gəlinir. Və bir də deyirəm, bu alətin adına bir hərf əlavə olunanda bir qadın adı alınır. Versiyanız var? Buyurun. Feyziyev Nihat, Azərbaycan Dövlət Pedagoji Üniversitesi, Filologiya Fakültəsi 2-ci kurs. Mənim fikrimcə kamança. Kamança? Aha. Kamança sözünə hansı hərf əlavə olunmalıdır ki, qadın adı alınsın? Kamançalə, yoxsa?
Belə, kamança dedi. Nihat, çox sağ olun, əyləşin. Rövşən, sizin cavabınız? Yoxdur. Versiyanız yoxdur. Cavabınız yoxdur. Təəssüf. Mən sizə dedim ki, əgər bu alətin adına bir hərf artırsa... Qadının adı. Bəli. Adətən ə hərfi deməli, artırılır və o qadın adı rübabədir, bu isə rübabdır. Şeirlərdə o sözə, qədim şeirlərdə o sözə tez-tez rast gəlmək olur. Çox gözəl bir sözdür, rübabdır. Çox təəssüf. Rövşən, özünüz, ümumi mövzunu seçdiniz. Ümumi mövzuda adətən sizə elə gəlir ki, asan suallar düşür, amma belə suallar da olur. Çox sağ olun, uğurlar sizə. Sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Bu şəhərin adının mənası, lövbər salınan yer, gəmilərin yan aldığı sahil deməkdir. Cənubda yerləşən bu şəhərimiz hansıdır? Vaxt getdi. Xəyyam Səfərov. Birinci olub Xəyyam. Lənkəran şəhəri. Söhbət Lənkərandan gedir, düzdür. Növbəti iştirakçımız Xəyyam Səfərovdur. Xəyyam, buyurun. Xəyyam, xoş gördük. Uğurlar sizə. Və gəlin, tanış olaq sizinlə. Mən Xəyyam Səfərov, 1918-ci il Ospur Agus Parkında Şabran rayonunda olmuşam. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetində Filologiya Fakültəsi Azərbaycan Dili və Ədəbiyyatı müəllimliyi ixtisasında təhsil alıram. Hal-hazırda ikinci kursam. Maraqlarım intellektual oyunlara və futboladır. İntellektual oyunlar və futbol. Oynayırsınız, izləyirsiniz? Hər ikisi. Aha, lap yaxşı. Xəyyam, oyun turumuzun qaydaları yadınızdadırsa, gəlin birbaşa mövzu seçiminə keçək. Buyurun. Dil və ədəbiyyat. Elə oxuduğunuz ixtisasdan başlamaq istəyirsiniz. Xəyyam dil və ədəbiyyatı seçdi və biz Xəyyamdan dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Abala, niyə xəstələnmisən? Bu cümlədə səbəb zərfliyi nə ilə ifadə olunmuşdur? Vaxt getsin? Getsin. Vaxt getdi. Buyurun, Xəyyam. Əvəzliklə. Hansı? Sol əvəzliyi. Sol əvəzliyi. Düzdür. Heç şübhəm yox idi ki, siz bu suala cavab verəcəksiniz. Və növbəti sual. Yer zərfliyindən başqa, zərfliyin digər məna növləri ilə xəbər arasında tabellik əlaqəsinin əsasən hansı növü işlənir? Vaxt getdi. Cavabınız? Yanaş, idarə əlaqəsi. Necə? Yanaşma əlaqəsi. Yanaşma. Yanaşma əlaqəsi. Bəli. Düzdür. Və üçüncü sual. Sual belədir. Nə qədər kim fələyin sabiti səyyarəsi var, o qədər sinədə qəmzən oxunun yarəsi var. Var rədifli bu qəzəlin müəllifi 1794-1852-ci illərdə yaşamış hansı şairdir? Vaxt getdi. 1794-1852. Xəyyam, sizin cavabınız?
Qasım bəy Zakir fikirləşirəm. Fikirləşirsiniz. Cavab verirsiniz, yoxsa... Köməkdən istifadə edək. Köməkdən istifadə edək. Bilən varsa 1794-1852-ci illərdə yaşamış hansı şairimizdən söhbət gedir? Buyurun. Feyziv Nihat, Azərbaycan Dövlət Pedagoji Üniversitesi Filologiya Fakültəsi 2-ci kurs. Mənim fikrimcə Molla Vəli Vidadır. Nihat deyir ki, bu Molla Vəli Vidadır. Siz bu versiyanı qəbul edirsiniz? Eləyirəm. Eləyirsiniz. Mən də qəbul edeyim. İkinci köməkdən istifadə edirəm. İkinci köməkdən istifadə eləmək istəyirsiniz. Özünü seçin. Ən sağlı olan qara köynək. Ən sağlı olan qara köynək. Buyurun. Azərbaycan Dövlət Pedagoji Üniversitesi Tarix Coğrafiya Fakültəsi 1-ci kurs tələbəsi Zeynal Babək. Məncə bu 1794-1852-ci illərdə yaşamış Qasım bəy Zakirdir. Qasım bəy Zakir. Babək deyir ki, bu Qasım bəy Zakirdir. Qəbul. Qəbul edirsiniz. Mən də qəbul edeyim. Bəli. Etdim. Xəyyam. Əslində, bu suala nə Nihat, nə Babək cavab verməli idi, siz cavab verməli idiniz. Siz filologiya fakültəsində oxuyursunuz, ikinci kursda şairləri, yazıçılarımızı, ədiblərimizi çox yaxşı tanımalısınız. Eləmi? Bu sual da məktəb sualıdır. Məktəb proqramında var bu. Bu, Molla Vəli Vidadi deyil. Qasım bəy Zakir də deyil. Bu, Mirzə Şəfi Vazəhdir. Belə. Xəyyəm, çox təəssüf. Təkmilləşdirin biliklərinizi. Uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual isə belədir. Böyük Qafqazın canub yamaclarında qərar tutan əlverişli təbii şəraiti, tarixi abidələri ilə zəngin olan bu rayon Bakıdan 268 kilometr aralıda yerləşir. Təbiəti gözəl olan bu rayonu bəzən obrazlı şəkildə Azərbaycanın İsveçrəsi adlandırırlar. Söhbət hansı rayonumuzdan gedir? Vaxt getdi. Sərvanə Fərəcova. Mənim fikrimcə bu Oğuz rayonudur. Oğuz rayonu. Bu Oğuz rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Sərvanə Fərəcovadır. Sərvanə xanım, buyurun. Sərvanə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə və təqdim edin özünü. Mən Fərəcova Sərvanə, 1999-cu ildə Füzuli rayonunda doğulmuşam. 2005-ci ildə Xəzər rayonunda yerləşən Fuad Fərhədoğlu adına 230 nömrəli orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2016-cı ildə qəbul imtihanında topladığım balla Bakı Silav Universitetinin Filologiya və Jurnalistika Fakültəsinə daxil olmuşam. Boş vaxtlarımı daha çox bədii ədəbiyyat oxuyuram. Çox gözəl. Sərvanə xanım, uğurlar sizə bir də və gəlin mövzu seçiminə keçək. Dil və ədəbiyyat. Sərvanə dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bunlara ya iş verilməli, ya da yer göstərilməlidir. Əli Vəliyevdən sitatdır. Bu tabisiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi işlənmişdir? Vaxt getsin. Vaxt getdi. Vaxt dayandıraq, bölüşdürmə. Dayandıraq, dayandıraq. Bölüşdürmə. Bölüşdürmə əlaqəsi. Düzdür. Növbəti sual. Kütləvi anlaşıqlılıq, aydınlıq, təsirlilik funksional üslublardan hansının əsas əlamətləridir? Vaxt getdi. O, sizə daha çox layiqdir.
Əslində asan sualdır. Özdəki sizin üçün asan olmalıdır. Publisistik. Ha? Publisistik. Publisistik. Qəbul edim cavabınızı. Qəbul edim. Qəbul elədim. Sərvanə xanım, siz harada oxuyursunuz? Slav Universitetində. Hansı fakültədə? Filologiya, jurnalistika. Filologiya və jurnalistika. Jurnalistika filologiyanı qoyaq qırağa. Jurnalistikada ən çox hansı üslubdan istifadə olunur? Publisistik məqalə. Bəli, bu da publisistik üslubudur. Düzdür. Və dil və ədəbiyyatdan üçüncü sual. Bu şair 1601-1676 illərdə yaşamışdır. O, ana dilində yazdığı əsərlərinə görə əsrinin Füzulisi, fars dilində yazdığı əsərlərinə görə isə əsrinin hafizi sayılmışdır. Şairin ana dilində cəmi 17 qəzəli məlumdur. Səfəvilər sarayında Məlikü Şüara olmuş bu şəxs kimdir? Vaxt getdi. Kömək götürürsünüz. Buyurun, kim? Siz. Babazadə Qurban, Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarəetməsi 1-ci kurs. Mənim üçün də bu sahib Təbrizidir. Deməli, belə bir versiya səsləndi. Sahib Təbrizi. Qəbul edirsiniz. Biz də qəbul edirik. Sizə təşəkkürlər. Bu sahib Təbrizi idi, düzdür. Beləliklə, bu mövzu bitdi və növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Sərvanə xanım tarix və etnografiyanı seçdi və biz Sərvanə ilə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1063-cü ildə Gəncənin qala qapılarını hazırlayan usta kimdir? Vaxt getməsin İbrahim Osmanoğlu. Tamamilə doğrudur. Növbəti sual. Quba xanı Hüseynəli xanın iqamətgahı 1735-ci ildən etibarən Quba şəhəri olmuşdu. Bəs bu zamana qədər hara idi? Vaxt getməsin, Xudat qalası. Xudat qalası. Düzdür. Və üçüncü sual. Bu şəxs Səfəvilər dövlətində hakimiyyət uğrunda mübarizədə qalib gələrək 1576-cı ildə özünü şah elan etdi. Lakin 1577-ci ildə saray çevrilişi nəticəsində öldürüldü. Haqqında danışdığımız bu şəxs kimdir? Vaxt getsin. Vaxt getdi. Kömə götürürsünüz? Siz. Babazadə Qurban, Azərbaycan Universiteti Dövlət Həvvəli İdarəetməsi 1-ci kurs. Mənim fikrimcə bu 2-ci İsmail. 2-ci İsmail. Qurbanın fikrincə bu 2-ci İsmaildir. Qəbul edirəm. Qəbul edirsiniz. 2-ci İsmail ya da İsmail Mirzə düzdür. Beləliklə, Sərvanə xanım. 2-ci mövzu da bitdi. Qarşıda 3 sual gözləyir sizi. Amma köməkləriniz yoxdur. Ümumi mövzu. Ümumi mövzu. Sərvanə ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Xalq arasında olan məsələ görə, canavar tək qalanda başına hansı canlılar toplaşır? Vaxt getdi. Zala baxmır. Zala nara baxmır. Suala baxın. Cavabınız? Quzular, qoyunlar, itlər.
Cevabını Sərvanı xanım. Deməli Sərvanı xanım, fikirləşməyə biz sizə vaxt verdik. Xalq arasında olan məsələ görə, bilirsinizsə deyin. Qoyunlar. Necə? Qoyunlar. Qoyunlar. Fikirləşirsiniz. Qəbul elədim cavabınızı. Ha? Qəbul elədim. Yox, da, vaxtımız yoxdur. Vaxtımız yoxdur. Çox təəssüflər olsun ki, vaxtımız yoxdur. Dəyişə də bilmərəm də cavabını yəni. Yox, daha dəyişə bilməzsiniz cavabınızı. Dəyişsəz nə deyəcəkdiniz? Ayı ola bilər, ay fikir. Ayı da ola bilər. Dəyişsəz. Ayı. Ayı qəbul. Yox, biz artıq sizin cavabınızı qəbul elədik. Ayı, ha? Təsdiqlənmədim axı qəbul edin. Ayı. Ayı. Ayı qəbul edin. Başqa cavab yoxdur. İndi mən sizin cavabınızı qəbul elədim. İndi siz cavabınızı dəyişmək istəyirsiniz. Olsun. Ayı. Bu variantı da mən qəbul elədim. Əslində bizdə belə bir şey olmur, amma ki qəbul elədim. Yəni canavar tək qalanda ayı yığışır. Əvvəlcə dediniz qoyun. Yəni qoyunlar bilə-bilə gəlirlər ki, canavar onları yesin. Quzu. O bir başqa misal var ki, qoyunu qurda tapşırdılar. Yəni qoyunu qurda tapşırma olmur. Çünki qurd onu yeyəcək. Qurd canavar deməkdir, bilirsiniz də. Ayı əgər canavarın başına yığılsa, ayı canavarı yiyəcək. Quzu dedim qalır. Canavar tək qalanda, canavardan daha kiçik heyvanlar var və qorxaq heyvanlar var. O da çaqqaldır, bəli. Canavar tək qalanda, başına çaqqallar yığılır. Təəssüf. Sərva xanım, o çakallar versiyası heç yox idi sizdə. Uğurlar sizə. Sağ. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Yaşayış məskəni kimi bu rayonun adına ilk dəfə Musa Kalankatlının Alban tarixi əsərində rast gəlinir. 4-cü əsrə aid hadisələrdən bəhs edən tarixçi Haku adlı yaşayış məskəninin adını qeyd edir. Böyük Qafqaz dağlarının cənub ətəklərində yerləşən bu rayon hansıdır? Vaxt getdi. Dadaş Dadaşov birinci olub. Dadaş, buyurun. Mən fikrimə görə bu Qax rayonudur, Qax. Fikrincə Qax rayonudur. Bəli. Və bu həqiqətən də Qax rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Dadaş Dadaşovdur. Dadaş, buyurun. Dadaş, xoş gördük. Xoş gördük. Uğurlar sizə. Çox sağ olun. Və təqdimat. Mən Dadaşov Dadaş Yaqubovlu. 1998-ci ildə Uca rayonunda olmuşam. Orta təhsilini 2005-2016-cı illər aralığında almışam. Orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət İqtisad Universitetinin Zaqatala filialına daxil olmuşam. Maraqlarıma gəldikdə isə boş vaxtlarımda daha çox intellektual verilişlərə baxıram. İnternetdə maraqlı məlumatlar araşdıram. Bir də ki, bədii ədəbiyyatdan oxuyuram. Daha çox dünya ədəbiyyatından maraqlanıram. Dünya ədəbiyyatından, misal üçün. Misal üçün Edgar Allan Poe-nun əsərləri, Agatha Christie, Arthur Conan Doyle, daha çox dedektiv. Dedektiv. Azərbaycan dedektivlərinə isə Çingiz Abdullayevi daha çox bəyənirəm. Elxan Eladlı'nın da bir çox əsərlərini oxumuşam. Yəni ki, siz də Sherlock Holmes haqqında hekayələrin pərəstişkarısınız. Bəli, bəli, çox. Hə, onların arasında ən sevdiyiniz əsər? Baskervillərin İti adlı bir əsər var, onu daha çox xoşlayam. Ən çox oxuduğum əsər odur, deyim olar ki. Dadaş, çox yaxşı olardı ki, siz o əsərləri originalda oxuyasınız, yəni ingilis dilində. Və həqiqətən də bütün əsərləri öz dillərində, originalda oxuyanda o daha gözəl olur. Əlbət. Sizə isə bir də uğurlar. Çox sağ olun. Və gəlin mövzu seçiminə keçək. İlk olaraq coğrafiya mövzusundan başlamaq istəyirəm. Coğrafiyadan. Dadaş coğrafiyanı seçdi və biz Dadaşdan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və dadaş, sadə bir sual. Aras çayı hansı silsilədən başlayır?
Vaxt geçsin, bir qədər fikirləşim. Vaxt getdi. Vaxtı dayandıram. 5 saniye keçmədi. Buyurun. Bingöl silsiləsi. Bingöl silsiləsi. Düzdür. Bəs nə vaxt getdi dedin? Bir qədər qızıl gədiklə qarışdırdım, küllə. Ona görə də deyim. Aydın. Növbəti sual. Ceyranbatan su anbarının yerləşdiyi iqtisadi coğrafi rayonda hansı iqlim tipi hakimdir? Vaxt getməsin. Yarım sahra və quru çöl iqlimi. Tamamilə doğrudur. Və üçüncü sual. Bu aşırımın hündürlüyü 2915 metrdir. Baş Qafqaz su ayrıcı silsiləsində yerləşir. Söhbət hansı zirvədən aşırımdan gedir? Vaxt getməsin, Salavat aşırımı. Düzdür. Və belə coğrafiya mövzusu bitdi. Tarix və etnografiya mövzusu. Tarix və etnografiya. Dadaş tarix və etnografiyanı seçdi və biz Dadaşdan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarixdən aranız necədir? Yaxşıdır demək olar ki. Yaxşıdır. 14-cü əsrin sonlarında bu qala Sultan Tahirin başçılığı ilə Xacə Cövhər və Əmir Altun tərəfindən müdafiə olunurdu. 14 il cəsarətlə müdafiə olunan qala 1400-cü ildə Əmir Teymura tabi oldu. Sözlü gedən bu qala hansıdır? Vaxt getməsin, Əlincə qalası. Əlincə qalasıdır, düzdür. Növbəti sual tarix və etnografiyadan. Elxanilər, Hülakülər dövlətinin hökumdarı olmuş bu şəxs xəzinənin boşalmasının qarşısını almaq üçün pul islahatı keçirdi. Ölkədə Çao adlanan kağız pullar tədavülə buraxıldı. Sözü gedən bu xan kimdir? Vaxt getməsin, Keyxatı xan. Tamamilə doğrudur. Və belə hiss olunmadan yaxınlaşdıq üçüncü suala. Bu döyüş 1838-ci ilin yayında Yar Əlinin başçılıq etdiyi Quba üsyançıları ilə hökumət qüvvələri arasında baş vermişdi. Üsyançıların məğlub olması ilə nəticələnən bu döyüş hansıdır? Vaxt getməsən, Acı Axur. Afərin. Onu da xatırladım ki, dadaş, iki köməyiniz var. Bəli, bəli, istifadə edək. Və üçüncü mövzu. Ümumi olsun. Ümumi olsun. Olsun. Dadaş ümumi mövzunu seçdi və biz dadaşdan ümumi mövzuda oyunumuzu davam etdiririk. Çox gözəl sualdır. Dadaş, Bakı metropolitenindən istifadə edirsiniz? Az demək olar ki. Az. Daha çox marşrutlarla istifadə edirəm. Amma stansiyaları tanıyırsınız yəni? Ha, məlumatım var. Məlumatınız var. Bakı metropoliteninin bu stansiyası tikintidə iştirak etmiş metropoliten işçilərinin şərəfinə belə adlandırılmışdır. Stansiyaya daxil olan qatarlarda Reyhan mağnısından fraqment səslənir. Haqqında danışdığımız bu stansiya hansıdır? Vaxt getməsin, inşaatçılar. Bəli, bu inşaatçılar stansiyasıdır. Növbəti sual görüntülü sualdır. Görüntülü sualdır. Xəzərinin sinəsi Gah sil, gah da bəm olur Yarpaqların gülləri Niyə hərdən mən olur Səndən ayrı düşəndə Köm dolu Dadaş, izlədiyiniz fraqmentdə bəstəkarı Vasif Adıgözəlov olan Bakı mahnısı səslənir. Mahnını ifa edən Şövkət Ələkbərovadır. Bəs bu mahnının sözlərinin müəllifi kimdir? Vaxt geçsin. Vaxt getdi. İkinci üçün onu da deyir ki, bu böyük şairimizdir. Onun həyat yoldaşı da şair olur, şairə olur. Müzik
Mənim fikrimə görə bu Rəsul Rızadı, həyat yoldaşı Nigar Rəfibəyli oğlu isə anar. Bu mahnının sözlərinin müəllifi böyük şairimiz Rəsul Rızadır, düzdür. Və dadaş, sonuncu sual. Bu şəkilli sualdır, dadaş. Şəkildə gördüyünüz Azərbaycan mətbəxinə, həmçinin Türkiyə və Balkan ölkələrinə aid şirniyyat dövüdür. Bu şirniyyatın adı nədir? Vaxt geçsin. Vaxt getdi. İki köməyiniz də var sizə. Son zamanlar Azərbaycanda türkülər də düşdü. Bizdə şəkil zonasında da daha çox yayılmışdı bu. Bəli, bəli. Çox ləzzətli bişirirlər. Vaxt bitdi, dadaş. Mənim fikrimə görə bu bamiyədir. Bamiyə şirniyyatı. Yemisiz bamiyə? Bəli. Çevirsiniz? Əlbəttə. Biz də. Belə çox dadlı sual idi. Bu sualın dadlı cavabı da var. Və bu sualın cavabı bamiyədir. Üzdür. Dadaş, təbrik edirəm sizi. Siz finaldasınız. Sizə uğurlar arzulayırıq finalda. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçid alırıq sonuncu seçim turumuza. Deməli belə, Xəzər sahilində yerləşən Niyazabad kəndi hansı inzibati rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Eyvaz Yusifli. Birinci oğlu Eyvaz. Xaçmaz. Xaçmaz. Bəli, bu xaçmazdır. Və növbəti iştirakçımız Eyvaz Yusiflidir. Eyvaz, buyurun. Salam Eyvaz. Xoş gördük. Eyvaz, deyəsən sizi bir dəfə yarışmamızda görmüşəm. Bir dəfə yox, iki dəfə hətta. Necə olub? Heç nə, o boyda Naxçıvanı rayon eləyib pərt olmuşdum açıqcası. İndi o, burada onun intiqamı növ çıxmaq istəyirəm. İntiqamı yəqin məndən yox. Yox. Eyvaz, sizə uğurlar. Çox sağ olun. Və gələn, özünüz haqqında məlumat verin. Mən Yusifli Eyvaz, Texnikomantar Lisənin 11-ci sinif şagirdiyəm. Bu cür buraya gəlməkdə məqsədim Allahın izni ilə mən Azərbaycanla birləşən diplomunu qazanmaqda. Və inşallah da buna nail olacam. Uğurlar arzulayım özümə. Biz də sizə uğurlar arzulayırıq, Eyvaz. Və gəlin mövzu seçiminə keçək. Tarix və etnografiya. Tarix və etnografiya. Eyvaz tarix və etnografiyanı seçdi və biz Eyvazla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Pənah Əli xan tərəfindən 1751-ci ildə Tərnəküddə tikdirilmiş qala necə adlanır? Deməli, vaxt getsin. Vaxt getdi. İki variant arasında qalmışam. Şahbulağı oyundan, Şahbulağı ilə Pənahabad qalasaq. Şahbulağı deyəm. Vaxt bitdi. Tərnəküddə diktirilmiş qala. Şahbulağı olmalıdır səbəb. Şahbulaq deyirsiniz. Şahbulaq qalası. Qəbul edeyim cavabınızı. Bu Şahbulaq qalasıdır, düzdür. Növbəti sual. Bu diviziya 2-ci Dünya Müharibəsi dövründə Kerç, Rostov, Stavropol kimi yaşayış məntəqələrinin azad edilməsində iştirak eləmişdir. Simferopol diviziyası adı verilən bu diviziya hansıdır? 77-ci diviziya olmalıdır. 77-ci diviziya olmalıdır. Və olub da. Bəli, bu 77-ci diviziyadır, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. 1618-ci ilin sentyabrında Mərənddə Şah 1-ci Abbasla sülh müqaviləsi bağlayan Osmanlı sərkərdəsi kim idi? Vaxt getdi. Thank you.
versiyam yoxdur, zala müraciət edirəm. Zala müraciət edirsiniz. Bəli, kim təqlər? Bilən varsa 1618-ci ilin sentyabrında Mərənddə Şah 1-ci Abbasla sülh müqaviləsi bağlayan Osmanlı sərkərdəsi kim idi? Azərbaycan Dövlət Pedagoji Universiteti Tarix Coğrafiyası 1-ci kurs tələbəsi Zeynalov Babək. Məncə 1618-ci ildə müqavilə Osmanlı hökmdarı Murad idi. Sultan Murad. Aha. Osmanlı hökmdar. Biz sual verdik ki, Osmanlı sərkərdəsi kim idi? Sərkərdəsi? Bəli. Zeynalov hökmdar. Murad deyir Babək. Mustafa Paşa qəsrində idi Mustafa Paşa sərkərdə kimi. Mustafa Paşa deyim. Bəlkə. Qəbul eləmək istəmirsinizsə Babəkin versiyanı. Sizin iki versiyasını. Sizin ikinci köməyiniz var. İkinci kömək kimsə kömək eləyən yoxdur. İkinci köməyiniz var, kömək eləyən. Mustafa Paşa deyil. Çünki qəsrində çünki o idi səfər eləmirsə. Qəsr işinində o idisə, Mərənddə də Şah Abbasla da müqaviləni o bağlayıb. Yəni, məntiqiniz elədir. Bəlkə. Bəlkə. Bəlkə ilə bilənmərəm. Qəbul edeyim cavabınızı. Məcburam. Məcbursuz. Mən də məcburam. Qəbul elədim. Qəsr işinin müqaviləsi nə vaxt? 1639. 1639. Deyirsiniz ki, 1618-ci ildə də. Bəlkə bu, onsa başqa variantım yoxdur. Yəni, ya cavab verməyəcəm, ya da cavab verəcəm. Yəqin yadınızdan çıxıb bəlkə ki, 8-ci sinif tarixində bu məlumat, bu mövzu var. Yəqin unutmuşsunuz ki, bu Xəlil Paşa idi. Xəlil Paşa, təəssüf. Təəssüf. Qalib olmaq istədiniz, amma alınmadı. Bu dəfə alınmadı. Üzülməyin, bir də qatılın yarışmamıza və sizə uğurlar arzu edirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçirik final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız var və mən onu məmnuniyyətlə bura dəvət eləmək istəyirəm. Dadaş Dadaşov, buyurun. Dadaş, finala gəlib çatmağımız münasibəti ilə təbrik edirəm sizi. Çox sağ ol. Və final turumuzda uğurlar arzulayıram. Yenə sağ ol. Final turumuzun, siz bugün finalda tək olduğunuz üçün qaydalarımız belədir. Yəni ki, çox sadə qaydalarımız var. Mən sizə final sualını səsləndirəcəm, vaxt verəcəm 20 saniyə və sonra sizdən cavab istəyəcəm. Final turumuzda bildiyiniz kimi artıq kömək məsələsi yoxdur. Hazırsınızsa? Bəli, hazırım. Dadaş, sual belədir. Bəli. Milli teatrımızın ilk peşəkar aktorlarından biri olan bu şəxs 1865-ci ildə anadan olmuşdu. Səhniyə ilk dəfə 1885-ci ildə çıxmışdı. O, teatr səhnəsində Mirzə Fətəli Axundzadənin Hacı Qarasında Hacı Qara, Lənkəran xanının vəzirində Mirzə Həbib, Nəcəf bəy Vəzirovun Hacı Qəmbərində Hacı Qəmbər və digər onlarla əsərlərdə müxtəlif obrazları canlandırmışdı. Rejissor kimi də səmərəli fəaliyyət göstərən bu şəxs 1914-cü ildə Əbdürrəhim bəy Haqverdiyevin Millət Dostları, Molyerin Zoren Təbib, 1915-ci ildə Namiq Kamalın Əhdə Vəfa əsərlərinə vuruluş vermişdi. O, sevimli aktrisamız, sevimli sənətkarımız, xalq artisti Nəsibə Zeynalovanın atasıdır. Bu görkəmli teatr xadimimiz kimdir? Vaxt getməsin. Cahangir Zeynalov. Nəsibə Zeynalovanın atası. Bəli, bəli. Cahangir Zeynalov. Bəli. Bugün həmin insanın adı kimdə yaşayır? Onu Nəsibə Zeynalovanın oğlunda.
Cahangir Zeynalov dediniz. Bu Cahangir Zeynalov'dur, düzdür. Dadaş, təbrik edirəm sizi. Bugünkü yarışmamızın qalibi siz oldunuz. Buyurun. Dadaş, təbriklər. Çox sağ olun. Və sizin hədiyələriniz. Mən Azərbaycanlıyım, İnstitutal oyunun qalibi, Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu isə notebookdur. Bu hədiyə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsidir və təbii ki, ürək sözləriniz. Buyurun. İlk öncə bu yarışmanı təşkil edən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Bizi dinləyən tamaşaçılara, bizə baxan tamaşaçılara öz təşəkkürümü bildirirəm və hamınıza çox sağ olun bildirirəm. Çox sağ olun. Onu da qeyd edeyim ki, siz ilin qalibi adı uğrunda keçiriləcək yarışmada onluğun oyununda iştirak edəcəksiniz və o oyunda da qalib gəlsəz, artıq ilin finalına keçəcəksiniz. Ona görə də sağollaşmırıq. Sizlə sizə hələlik deyirəm. Təbrik edirəm. Buyurun. Bu da bugünkü verilişimizin sonu, istəkli tamaşaçılarımız. Yarışmamızın daha bir səhifəsinin sonuna nöqtə qoyduq. Əslində nöqtə yox, 3 nöqtə qoyuruq. Çünki oyunlarımız davam edəcək və yeni-yeni qaliblərimiz vətəni tanıdıqları ilə, bax elə bu meydanda fəxr edəcəklər. Bizim isə gənclərimizə tövsiyəmiz odur ki, əziz gənclər, vətəni tanımaq azdır. Əsas onu tanıtmaqdır. Odur ki, Azərbaycanımızı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.